Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Aziz ve değerli Müslüman kardeş ve bacılarımız, bu günleri 2022 yıl Mart ayının 31'i Şirvan şəhərində bizim aziz qonaqlarımız var. Adil müəllim, Rəşad müəllim, hansı ki dəvətdə əmək olan qardaşlarımızdır, bizim dəvətçi elimli qardaşlarımızdır. Bu günləri bizi öz ziyarətləri ilə sevindiriblər. Və biz də fürsətdən istifadə edərək onlara söz vermək istəyirik ki, bizi buradan faydalandırsınlar və Allah Subhanahu taala ölkəmiz üçün, xalqımız üçün dəvətdə bərəkətli eləsin. Buyurun, Adil müəllim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu emma ba'd. İbnül Kayyim rahimahullah buyurur ki mübarek insan harada olsa insanlara hayır öğreden birisidir. Necə ki Allah Teala İsa Aleyhisselam'dan hikayet ederek buyurur ki ve cealeni mübarakan eynema kunt. Mən harada olsam Allah Teala məni mübarək etdi. Mübarək sözünün mənası muallimen linnasil hayr. İnsanlara hayır öyrədəndir. Yəni mümin insan, mübarək insan harada olsa bərəkətli yağış kimi, yəni öz xeyrini ətrafına toplaşanlarla, yəni bölüşməlidir. Və sonra yenə geniş izah verərək buyurur ki, mübarək insan insanlara xeyir öyrədən, insanlara Allahın əzəmətini xatırladan və insanları itaətə, əmələ, ibadətə çağırandır. Əgər bir insanda bu olmazsa, yəni əgər bir insanın dəvətində, danışığında insanlara xeyir öyrətmək, Allahın əzəmətini xatırlatmaq, insanları əmələ, ibadətə çağırmaq olmazsa, yəni birinci o insanın özünün bərəkəti silinir və sonra onunla görüşməyin bərəkəti silinir və bundan sonra isə onun ətrafındakıların da bərəkəti silinir. Yəni, əhl-i sünnənin xüsusiyyətindəndir ki, əhl-i sünnə və cəmaə insanları yəni Allaha çağırır, insanları Allaha bağlayır, digər firqələrdən fərqli olaraq. Yəni, bir çoxları insanlara, məxluqa, şeyhlərə, əfəndilərə, ağalara yəni bağlanmağa çağırır. Yəni o qədər onlardan danışılır ki, artıq insanlar Allahdan qorxmaq əvəzinə başqasından, məxluqdan qorxurlar. Allaha ümid bəsləmək əvəzinə məxluqa, insanlara ümid bəsləyirlər. Və əhl-i sünnə və cəma isə insanları Allaha yönəldir. Allahdan qorxmağa, Allah Teala'yə ümid bəsləməyə, Allahı sevməyə çağırırlar. Əgər bir insanın dəvəti bunun üzərində olarsa, o dəvət deyir ki, xeyirli və bərəkətli olar. Yox, əgər bir dəvətdə bu olmazsa, yəni o dəvətdən yəni bərəkət yəni qalxar. Yəni biz də çalışmalıyıq ki, yəni insanları xeyirə çağırıq, əmələ, ibadətə çağırıq ki, yəni onunla xeyir əldə edək. Necə ki, sələflərimiz, keçmiş salih insanlar, yəni insanları, yəni baxmayaraq ki, onlar nə qədər rütbədə, dərəcədə böyük idilər, yəni bizim gözümüzdə kiçik görünsə belə əmələ, ibadətə çağırırlar. Yəni, İbn-i Həcər rahimahullah, yəni böyük alimlərdən idi. Məclislərə gəldiyi zaman yəni su gətirdirər və dəstəmaz alar, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin dəstəmazını və insanlara dəstəmazı öyrədərdi. Və hətta onun ləqəbi Şeyxul Vudu, yəni dəstəmaz şeyxi olaraq yəni qalmışdı. Yəni baxmayaraq ki, insan yəni ümmətin böyük alimlərindən idi,
Yəni dəstəmaz öyrədir. Amma bəzi insanlar dəstəmaz nədir? Yəni biz böyük məsələlərdən yəni danışmalıyıq. Yəni halbuki insan başqasına dəstəmaz öyrədərsə və ona öyrətdiyi dəstəmazı insanlar 50 il, 100 il alarsa və o qədər müddət ərzində onun savabından əskilmədən buna da gəlib çatır. Yəni xeyir istəyən insan daima insanları əmələ yönəltməlidir. Və dəvətdə də yəni ixlas deyildiyi zaman dəvət edən insan dəvət etdiyi insanın faydasını düşünməlidir. Yəni mən nə danışım ki, o insan faydalansın. Yəni insan çox şey bilə bilər, çox məlumatlar əldə edə bilər və o minlərlə, milyonlarla məlumatın içərisindən yəni elə bir şey seçməlidir ki, dəvət etdiyi insan onunla faydalansın. Yəni o söhbətdən sonra o insanın Rəbbinə olan imanı artsın, Rəbbinə olan sevgisi artsın və həmçinin əmələ, ibadətə olan həvəsi artsın və günahlardan çəkinsin. Yəni bu da yəni gözəl bir yəni qaydadır. Yəni bəzən insanın böyük bir elmi yoxdur. Yəni danışıqları ayıra bilmir, seçə bilmir ki, yəni bunların hansı daha yaxşıdır. Yəni bu qayda üzərində insan bunu ayıra bilər, seçə bilər ki, hansı daha xeyirlidir. Əgər bir söhbətdən sonra yəni insanın Rəbbinə olan sevgisi, imanı artırsa və ibadətə, əmələ həvəsi artırsa və günahlardan çəkinməyinə səbəb olursa, deməli bu xeyirli, bərəkətli danışıqdır. Yox, əgər bir insan oturur söhbətdə və maraqlı söhbətlər oldu, amma yəni onda bir irəliləyiş yoxdursa və yaxud onun başının dumanlanmasına səbəb olur və irəliləməsinə səbəb olmursa, deməli bu xeyirli danışıq ola bilməz. Ona görə buyurur ki, birincilik o insanın, əgər danışığı bunun üzərində olmazsa, onun özünün bərəkəti silinir, sonra onunla görüşməyin bərəkəti silinir, sonra onun ətrafındakıların da bərəkəti silinir və bundan sonra onların məclisləri məcəriyyət olur. Yəni dedikodular baş vermiş hadisələr haqqında olur və buradan da onlar əməlləri baxımından ziyana uğrayanlardan olurlar. Ziyana uğrayanlar. Allah Teala buyurur ki, وَلَا تُطِعْ مَنْ أَغْفَلْنَا قَلْبَهُ أَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُطًا. Yəni, qəlbini zikrimizdən qafil etdiyimiz, nəfsi istəyinə uyan və bütün işləri zayi və səmərəsiz olan kimsəyə itaat etmə. Əgər bir insanın qəlbi Allahın zikrindən qafildirsə, nəfsi istəyinə uyan birisidirsə, deməli o insanın işləri zay yəni, və səmərəsiz olur. Və ona görə də ağıllı müsəlman yəni çalışmalıdır ki, yəni onun hər bir anı, hər bir vaxtı yəni qənimət olsun. Yəni xeyirlər əldə etsin və günahlardan çəkinsin. Çünki boş danışıqların insana heç bir faydası olmayacaqdır. Yəni insana fayda verən bildikdən sonra onun etdiyi əməllərdir, ibadətlərdir. İnsan bununla axirətə olan gedişatını davam etdirir. Yox, əgər insan dedikodulara, boş söhbətlərə baş qoşarsa və hər yeni çıxan şeylə məşğul olarsa, yəni o insanın yolunun qarşısının alınmasına səbəb olur. Yəni axirət yolunu insan getməsi üçün bilib əməl etmək, öyrənməli əməl etmək, öyrənmək və əməl etmək. Yəni artıq maneələrdən uzaq olmalıdır ki, bu yolu davam etdirə bilsin. Əgər yəni başqa söz söhbətlərə, dedikodulara insan fikir verərsə, məhəl qoyarsa, yəni o insan bu yolu gedə bilməz və əməlləri baxımından ziyana uğrayanlardan olar. Və Allah Taala-dan istəyirik ki, hər birimizi xeyirlərə müvəffəq etsin. Və həmçinin o maniyələrdən bizi yəni uzaq etsin. Allah razı olsun. Demək, Adil müəllim, necə ola bilər ki, insan məsələn məclisləri faydasız olsun? Buna necə qapı açılır? Yəni, görürsən ki, adam ibadət əhlidə həmişə dili zikirlə olub, elmlə olub, faydalı olub. Sonra görürsən ki, birdən-birə yəni adam ancaq boş-boş şeylərlə danışır, zikri, məclisi faydasız keçir və yaxud da elə oturur söhbət ancaq dünyavi və yaxud da qeybət, və yaxud da nəsə lazımsız, lüzumsuz. Necə eləmək lazım ki, bu qapı bağlansın ki, insan həmişə bərəkətli olsun, həmişə mübarək olaraq davam eləsin? Yəni, bunun üçün ən başlıca olan insanın Rəbbindən yardım istəməsidir.
İbn-i Teymiyyə rahimehullah buyurur ki, mən duaları fikirləşdim və dualar içərisində ən mənfəətli duanın Allahın razı qaldığı işlər üçün və ibadətlərdən ötürü Allahdan yardım istəməkdə gördüm və bunu Fatihə surəsində tapdım. İyyəkə nə'budu və iyyəkə nəstəin. Yəni, bu da açıq aydın onu bildirir ki, insanın xeyirlərə müvəffəq olması, yəni sırf Allah Teala'nın ona olan yardımıdır və lütfüdür. Və bunun üçün də insan, yəni bu işlərdə daima Rəbbindən yardım istəməlidir. Yardım olmasa insanın müvəffəq olması bilsin ki, mümkün deyil. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sevdiyi sahabəsi Muaz radiyallahu anhuya deyir ki, ya Muaz, vallahi inni lə'uhəbbuk. Ey Muaz, Allah'a and olsun ki, mən səni sevirəm. Və lətədəənnə dubura kulli salati ən təqul, Allahümmə əinni alə zikrikə və şükrikə və hüsnə ibadik. Allahım, mənə yardım et səni zikr etmək üçün. Sənə şükr etmək üçün və sənə gözəl ibadət etmək üçündür. Deyir, baxın, deyir, burada Peyğəmbər sallallahu aleyhi və səlləm hansı duanı öyrətdi və bu duada hansı işlər Allah Teala'dan istənilir? Zikir, şükür, gözəl ibadət, hamısı da ibadətdir. Demək, ibadətdən ötürü yardımın istənilməsi. Zikir, əgər yardım olmasa, insan zikir etmir. Bu açıq aydın. Hətta alimlər gətirir ki, ən bariz dəlil, zikirdir. Yəni, Allahın yardımı olmasa insan ibadətə müvəffəq olmur. Bunun ən bariz dəlili zikirdir. Niyə? Çünki zikir ən asan ibadət olduğu halda, yəni kim onu edir? Davamlı zikir edənlərdən olur. Allah Teala'nın yardım etdiyi kimsə. Və həmçinin şükür. Allah Teala milyonlara nimət verir. O milyonların içərisindən şükür edənlər azdır. Allah Teala buyurur ki: "Və qalilun min ibadiyə şəkur." Yəni Allah, mənim şükür edən bəndələrim azdır. Yəni Allah Teala'nın müvəffəq etdiyi kimsə şükür edir. Və həmçinin gözəl ibadət və gözəl ibadət də ixlas və sünnədir. Yəni insan əməli, ibadəti ixlaslı şəkildə və sünnəyə uyğun yerinə yetirməsi. Yəni insan bunun üçün də yardım istəməlidir. Allahın yardımı olmalıdır ki, insan ibadəti ixlasla etsin. Və deyə bilməz ki, burada nə problem var ki, mən bu ibadəti ixlasla edəcəyim. Yox, mümkün deyil. Çünki qəlb, yəni anında dəyişilir. İnsan çalışır, düzəldir, anında qəlb dəyişilir. Hətta sələflərdən biri deyir ki, mən bir hədis danışanda o ərəfədə qəlbim bir neçə dəfə dəyişilir. Bir hədisdə. İndi gör, biz 10 dəqiqə, 20 dəqiqə, yarım saat danışır. Bu müddət ərzində insan niyyətini qorunması və həmçinin ibadətlərdə qorunması, yəni bunun üçün Allah Teala'nın yardımı olmalıdır ki, insan əməli ixlasla etsin. Deməli, bu açıq aydın dəlildir ki, yəni bizim Allah Teala'nın yardımına hər an ehtiyacımız var. Və Allah Teala Hücurat surəsində buyurur ki: "Vəlakinnə Allah həbbəbə ileykumul imanə və zəyyənəhu fi qulubikum və kərrəhə ileykumul küfrə vəl füsuqə vəl əsyən ulaykumur rəşidun." Allahdır sizə imanı sevdirən, imanı sizin qəlbinizdə bəzəyən, küfrü, fasiqliyi və asiliyi isə pis göstərən odur. Onlar da doğru yolda olanlar. Sonra buyurur ki: "Fadlan minallahi və ni'mə." Bu Allahın lütfü və nimətidir. Yəni sənin imanı sevməyin, İmanın qəlbində gözəlləşdirilməsi, küfrü, fasiqliyi və asiliyi pis görmək, onu xoşlamamaq, ona nifrət etmək sənin Allahın sənə olan lütfüdür. Yəni, sənin öz hünərinlə deyil ki, yəni mən ona nifrət edirəm. Yox, Allahın yardımıdır ki, sən pis işləri pis görürsən, yaxşı işləri yaxşı görürsən. Və ona görə insanın bunu anlaması. Və hətta bir hədisdə Peyğəmbər s.ə.v. yəni eyni ləfzə gəlir, deyir, kim duada mübaliğə etmək istəyirsə, yəni güclü bir dua etmək istəyirsə, kim əhatəli bir dua etmək istəyirsə, bu duanı etsin. Allahümmə əinni alə zikrikə və şükrikə və hüsnə ibadətik. Allah mənə yardım et, səni zikr etmək üçün, sənə şükr etmək üçün və sənə gözəl ibadət etmək üçün. Və bu birinci, ən başlıca olan insanın Rəbbindən yardım istəməsi. Və sonra özü artıq bilməlidir ki, xeyir hardadır. Hansı işlərdə xeyir var, səbəblərdən də yəni düzgün tutmalıdır. Yəni insan hər hansı bir məclisə gəlirsə, yəni baxmalıdır, yəni orada qənimət, xeyir nədir? Mən insana nə öyrətsəm, onunla
o insan xeyir əldə edər. İnsana bir sünnəni öyrətməyin, Qurandan bir ayəni öyrətməyin, bir duanı öyrətməyin, yəni budur, yəni xeyirlər buradadır. Amma bir də var, insana gəlib ixtilaflı məsələləri, hansı ki o insan o məsələləri anlaya bilmir, baş aça bilmir. Yəni bu özü demək olar ki, yəni məhrumiyyətdir. Yəni insanların yəni səviyyəsinə görə insan gərək danışsın və onlara uyğun, onlara fayda verən yəni bir məlumatları versin ki, həm özü faydalansın, həmçinin də insanlar faydalansın. Ona görə Əli radiyallahu anh deyərdi ki, "Həddisun nəsə bimə ya'rifun." İnsanları bildiklərinə görə, səviyyəsinə görə danışdırın. "Ətuhibbun an yukəzzəballahu və rasul." Yoxsa siz Allah və Rasulunun yəni təkzib olunmasını mı istəyirsiniz? Və buna görə, yəni xeyirli insan, mübarək insan, yəni insanlara xeyir öyrədən, Allahın əzəmətini xatırladan, yəni daima Allahdan danışır, Allahın əzəmətindən danışır və insanda Allaha sevgi yaranır. İnsan ümumiyyətlə Allahdan, Allah Taala'nın verdiyi nimətlərdən danışıldığı zaman istər-istəməz insan fitrətində var ki, o nimət verəni sevmək. Nimət verəni sevmək. Avtomatik o insan Rəbbini sevir. Rəbbinə sevgi yaranır. O Rəbbə ibadətini artırmağa çalışır və onun qadağalarından çəkinməyə çalışır. Yəni ona görə yəni ən uca məqam ən uca məqam odur ki, insan onun səbəbi ilə Allah ucalsın. Yəni ən uca məqam odur ki, yəni insan çalışmalıdır ki, hətta evindən çıxanda, yəni onun əxlaqı ilə, onun danışığı ilə özü yox, Allah ucalsın. Yəni Allahın ucaldılmasına səbəb olan insan məqamı, dərəcəsi ucalan bir insan sayılır. Və burada da niyyəti qorumaq çətindir, amma insan çalışarsa və sadiq olarsa Allah Teala müvəffəq edir. İnsan bununla yəni ucalır, yəni xeyirli olur, bərəkətli olur. Yəni hər bir danışığında, hər bir əməlində istəyir ki, mənim bu əməlimlə, bu danışığımla yəni insanlar Allahı ucalsınlar, onu sevsinlər, ona ümid bəsləsinlər, ondan qorxsunlar, ona təvəkkül etsinlər. Yəni dəvətçinin də əsas yəni qayəsi, məqsədi yəni bu olmalıdır. Əgər belə olarsa, dua edərsə və düzgün səbəblərdən tutarsa, inşallah həm özü bərəkətli olar və həmçinin onun olduğu məclislər də xeyirli və bərəkətli olar. Yəni, başqa sözlə desək, əgər bir insan insanlara Allahı tanıtdırırsa, təbii ki, əgər Allahı da tanıtdırırsa, o deməkdir ki, Allahın əzəmətin, Allahın böyüklüyün, Allahın təkliyin, Allahın qüdrətin, elmin, hikmətin tanıtdırmış olur və bu halda da Allahı ucaltmış olur. Və həmin insan özü üçün də bu bir ucalıq sayılır. Bəli. Onun üçün də bir şərəf sayılır. Onun üçün də bir Allah dərgahında bir hörmətdir ki, o insan səbəb oldu ki, Allahı insanlar tanıdı. Bəli. Və ələxsus da biz məsələn bu günləri elə bir devirdə yaşayırıq ki, insanlar Allahı tanımaq barədə hətta böyük bir yanlışlıq içindədirlər. Allahın dini barədə yanlışlıq içindədirlər ki, yəni Allahın dini həqiqətdə necədir, necə asandır, təmizdir, gözəl bir dindir, lakin onu xurafata çevriliblər və insanların zehinlərində, yaddaşında negatif bir təsəvvürlə qalıb və Allahın dinin, Allahın Peyğəmbəri sallallahu aleyhi ve sellemin sünnəsini və Allahın özünün əzəmətin, qüdrətini tanıtdırmaq ən böyük əzəmətli yoldur. Ələ xüsusda bu vəzifə məncə dəvətçilərin üzərinə düşür, alimlərin üzərinə düşür. Ona görə də doğrudan da ən mübarək olan insan odur ki, Allahı insanlara tanıtdırır. Və bu yolda da Allah subhanahu wa ta'ala sizdən razı olsun, sizin hər ikinizin bu yolda çox böyük əməyiniz var. İnsanları Allahı tanıtdırmağa çalışırsınız və insanları Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabiçiliyə çağırırsınız. İstəyirik bir iki kəlmə də Rəşad qardaşımız Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə hər istəyi barədə, o sünnəyə tabi olmaq barədə bir iki kəlmə faydalandırsın qardaşlarımızı. Mən belə hesab edirəm ki, vallahi mən belə hesab edirəm ki, Adil müəllimin danışdığı kifayətdir. Allah subhanahu və təala dinləyənlər və baxanlar üçün faydalı etsin. Allah razı olsun. Allah köməyiniz olsun. Allah razı olsun.